2021-2022-ci tədris ili üçün rezidenturaya qəbul şərtləri açıqlanıb. Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlik Abbaszadə bildirdi ki, qəbul imtahanında iştirak etmək üçün ərizə qəbulu internet vasitəsilə aparılır. Rezidentura ilə əlaqədar biz demək sənəd qəbulu elan edirik. Mayın 26-sından iyunun 4-ünə qədər nə üçün belə az vaxt? Çünki bu kontingent elə də çox deyil, 1000-1500 nəfərdir. Mən ümid varam ki, bu adamlar hamısı ali təhsillidir, özü də elə belə ali təhsilli deyil. Onların həkimlik ali təhsili var və onlar məsuliyyətli yanaşacaqlar bu prosesə. 26-sından 4-ünə qədər onlar mərkəzin internet saytında kabinet yaradıb öz sənədlərini elektron formatda təqdim edə bilərlər. Biz nəzərdə tuturuq, demək, əsas baza fənlərdən, rezidenturadan iki cəhd olacaqdır. Birinci imtihan artıq tarix müəyyənləşibdir, iyunun 20-sində nəzərdə tutulur. Və təkrar imtihan ikinci cəhd iyul ayında nəzərdə tutulur, tarixini biz indi deyə bilmərik. İxtisas üzrə fənlərin demək biliklərinin qiymətləndirməsi imtahanı bu ikinci mərhələ sentyabr ayında keçiriləcəkdir. Bu indidən məlumdur, amma tarixi biz indi elan eləyə bilmərik. Məlikə Abbaszadə bugün keçirilən magistratura imtahanlarının nəticələrinin 2 gün ərzində elan ediləcəyini bildirdi. O, həmçinin abituriyentlərdən COVID-19 pasportunun tələb olunmayacağını bildirdi. COVID pasportu demək, xəstələnib və onların immuniteti olanlar və peyvənddən keçənlər. Qəbul imtahanlarında bizdə 18 yaşından cavan olan şəxslərdir. Onlara hələ ki peyvənd aparılmır və ona görə də biz COVID pasportunu yalnız imtahan prosesində cəlb olunan nəzərəçi müəllimləri, o heyət ki bizim heyət deyil, kənardan cəlb olunubdur. Onlarla əlaqədar təbii ki biz onu nəzərə alacağıq. Bilavasitə abituriyentlərə bu aid deyil. Abituriyentlər yalnız imtahana gələndə bilməlidirlər ki onlar xəstə olmamalıdırlar və xəstə ailələrində heç kim xəstə olmamalıdır. Onlardan yalnız bu bəyannamə tələb olunur. Məlikə Abbaszadə həmçinin qeyd etdi ki, subbakalavrların ərizə qəbulunun təxminən iyun ayının sonunda elan olunması planlaşdırılır və aprelin 29-u və 30-unda keçirilən buraxılış imtahanlarının nəticələri günün sonunda açıqlanacaq.